Ölkəmizdə koronavirus təhlükəsinin yayılmasının qarşısının alınması məqsədi ilə kompleks tədbirlər həyata keçirilməkdədir. Vətəndaşlardan bu infeksiyadan həm özlərini, həm də yaxınlarını qorumaq üçün mütləq qaydada xüsusi karantin qaydalarına əməl etmək tələb olunur. Bu məqsədlə Sumqayıt şəhəri və Abşeron rayonunda yerləşən stasionar postlarda Bakıya giriş-çıxışa nəzarət daha da gücləndirilib. Yoldaş sürücüsünüz, bilirsiniz ki, karantin rejimi ilə bağlı deyilibdir. Mətbuat vasitəsilə, televiziya vasitəsilə ki, zərurət olmadan çölə çıxmaq olmaz. Sürücüyə zərurət olmadan karantin qaydalarını pozduğuna görə inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə 100 manat məbləğində cərimə nəzərdə tutulur, tətbiq olunacaq. Bu postlarda sürücülər və nəqliyyat vasitələrində olan sərnişinlər ciddi yoxlamalardan keçirilir. Səbəbsiz yerə yaşayış məkanlarını tərk edən sürücü və sərnişinlər İnzibati Xətalar Məcəlləsinin 211-ci, yəni epidemiya əleyhinə rejimin, sanitariya, gigiyena və karantin rejimlərinin pozulması maddəsi ilə 100 manat məbləğində cərimə edilirlər. Tədbir görüləcək sizin barənizdə. Onlar sizin bu karantin rejimindən postlarına keçməyinizə, yəni icazə vermir o sənədlər. Sürücünün karantin rejimlərini pozduğuna görə, zərurət olmadan çölə çıxdığına görə, Bakı şəhərinə hərəkət etdiyinə görə İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə 100 manat məbləğində cərimə nəzərdə tutulur. Polisin qanuni tələblərinə tabi olmayanlar və eyni əməli təkrar törədənlər barəsində daha ciddi intizam tədbiri görülür. Həmin şəxslər saxlanılaraq məhkəmələrin qərarı ilə həbs olunurlar. Hal-hazırda xidmət apardığımız stasionar postda yaxınlaşmaqda olan sürücülər, sərnişinlərlə birlikdə sənədlər yoxlanılır və zərurət olmadan evdən çölə çıxan vətəndaşların, yəni sürücülərin, sərnişinlərlə birlikdə bu aralarında intizam tənbihi görülür. Vətəndaşlardan tələb edirik ki, karantin rejimlərinə əməl etsinlər, əks halda bu aralarında həbs olunmağa da ciddi intizam tədbirləri görüləcək. Həmçinin Bakıya girişə nəzarətin gücləndirilməsi məqsədi ilə Binəqədi rayon Dövlət Yol Polis Şöbəsi tərəfindən Novxanı qəsəbəsində əlavə polis postu yaradılıb. Novxanı qəsəbəsində yaradılan postda Sumqayıt şəhərindən paytaxta və əksinə hərəkət edən vətəndaşlara məhdudiyyətlər qoyulur. Bundan əlavə, mövcud vəziyyət nəzərə alınaraq, vətəndaşlar arasında səhhətində nasazlıq hiss edənlər üçün postun ərazisində ehtiyat tədbirlər çərçivəsində xüsusi otaqlar qurulub. Həmçinin postda xidmət aparan polis və daxili qoşunların hərbi qulluqçularının normal qidalanması və istirahət etməsi üçün də yerlər müəyyən edilib. Qeyd edək ki, koronavirus təhlükəsinin yayılmasının qarşısının alınması üçün görülən qabaqlayıcı tədbirlər sərtləşdirilib. Qoyulan qaydalara əməl etməyən vətəndaşlara qarşı ciddi cəza tədbirləri həyata keçirilir.